Teşekkürler. Nirvana Brass Band grubu. Gününüz aydın olsun, əzizlərim. Necəsiniz? Bu bayram günlərində hər birinizi bir daha xoş gördük. Düşünürəm, baxırsınız bizə. Düşünürəm, hər şey yaxşıdır. İstirahət əla gedir. Həftə içi 5 gün həyat tərzinə baxırsınız. Biz də ki, sizin üçün çalışırıq. Çalışırıq ki, siz bizdən razı qalasınız, ekrandan ayrılmayasınız və bizi diqqətlə izləyəsiniz. Bugün də çox maraqlı qonağım var, qonaqlarım var. Artıq Nirvana Brass Band, Cabir Əliyev, Tərlan Əliyev qardaşdılar. Və Cəlil Hacıyev. Xoş gəlmisiniz uşaqlar. Keçin əyləşin, keçin əyləşin. Ora zəhmət olmasa, çünki daha bir qonağım var ki, mən onu sevə-sevə həm gözləyirəm, həm sevə-sevə təqdim eləyəcəyim. Bu, bizim səhnəmizin ulduzudur. Bu, başqa bir aləmdir. Bu, gözəl bir xanımdır. Sözünə düz, mərd qızdır. Bir sözlə, mən onu çox istəyirəm. Dostluq da eləyirik. Bir neçə saniyədən sonra dəvət eləyəcəm, özünüz də şahid olacaqsınız. Həm gözəl ifaları, həm gözəl xanımlığı, həm danışığı, oxumağı, başqa bir aləmdir. Beləliklə, mənim sevimli, əziz dostum, yolunu çox gözlədiyim Dilarə Kazımova gəlir. Bəstir, ehtiras oyandırar Toxunsun bədənimə Olmayacam daha mədənimə Allah onu da de zərərinə Bədənim toxunsun bədənimə Olmayacam daha mədənimə Allah onu da de zərərinə Bəstir, ehtiras oyandırar Toxunsun bədənimə Olmayacam daha mədənimə Allah onu da de zərərinə Bədənim toxunsun bədənimə Olmayacam daha mədənimə Allah onu da de zərərinə Xoş gəlmisiniz. Çox təşəkkür edirəm həm mahnıya görə, həm gəlişinizə görə. Şərəf verdiniz. Gəlişiniz çox sevindirdi məni. Mən sizi çox istəyirəm, siz bilirsiniz və ikinci dəfədir sizin verilişində mən sizə salmamsa. Bəli, bir dəfə də ictimai televiziyada olmuşsunuz. Çox gözəl mahnılarınızla. Xoş gəlmisiniz Dilarə xanım. Çox sağ olun, əzizim. Çox xoşdur. Buyurun, əyləşin. Gözəl söhbətlərimiz olacaq. Bayramınız mübarək olsun. Çox sağ olun, sizinə bayram, ruzulu, bərəkətli olsun, düşərli olsun. Amin inşallah. Sevək və sevilək. Sevək, sevilək. Əsas budur. İnsan sevəndə, buyurun, buyurun. Çox şanslıdır həyatımızda. Bəli. Sevəndə, yəni, hər şey çox rahat gəlir insana və çox heycanlı. Sevəndə ürəyində gül açır, daxildə gül açır. Hamıya sevgi ilə baxırsan,
hamını da sevirsen, hiç kime de pisliği arzulamırsan, hiç kime pis demirsen, değil mi? Bəli, ve herkesi sevirsen, çok rahatsan, yani hele bir her şey rahat gelir insana. Ona göre sevgi vacib. Ben çok sevinirim ve sevgi çok vacibdir ve ben mesela çok isterdim vurulum. Dilara Kazımova'nın hayatında sevgi var mı? Yok ama istiyorum. Yani necə istiyorum? Yani bahar gelir, bu hava ve istiyorsunuz. Sevmek istiyorsunuz. Bəli, özde adı günüm gelir. Yani... Ne zamandı? Mayda. Ben Buğaya. Ve siz? Ben kızım. Ay Allah. Sentyabr. Mayın neçesi? 20'si. Mayın 20'si Dilara Hanım'ın ad günüdür. Xayiş edirəm pərəstişkarlar. Herkes blok fanatlar. Blok atacaksınız. Hamını. Hamını. Herkes kimse eşitdi yani bilirsiniz de. Yani. Ara. Gözel hediyeler kim ki hediye hazırlayıb buyurun. Bildiniz artık vaxtı da. Dilara Hanım necəsiz? Yaxşısız. Yaxşı, çok sağ olun. Biz güzel bir klip təqdim elədik. Güzel bir fotosesiya təqdim elədik Cabir Bey'le. Ve ben çok şadım ki çok uğurlu alındı. Yani axırıncı vaxtlar ancak bu fotosetten ve klipten danışırlar. Ve yani bu bize lazım. Cabir Bey'le birlikte işleyirsiniz, çalışırsınız. Bəli, Cabir Bey artık bir ildir de. Biri hala ki yıl, 8-9 ay. Biz bəli, beraber işləyirik. Cabir menedjerimdir, yani stilistimdir. Belə deyək, yani Cabir çok funksiyalar eləyə bilir. Və yani onu çok istəyirəm, çok sevirəm. Və istəyirəm ki, herkes bunu bilsin. Çünkü həqiqətən çok yaxın mənə insandır. Və hətta deyim ki, kardeşim de buradadır. Deyək, və kardeşimden çok istəyirəm. Çok şadam ki, biz beraberik. Həqiqətən, çünkü çok istedadlı, çok iddialı və çok... Özü Məsuliyyət Konservatoriyada indi hələ ki təhsil alır. Yəni musiqiçidir. Yəni çox da, yəni tərifləmək əslində Cabiri çox tərifləmək olar. Biraz da mən deyim, çox mədəni və tərbiyəlidir. Bəli. Əsas da odur. Yəni televiz işçiləri ilə əsas bizə nə lazımdır? Bizə rəftar, sözünə düz adamdır. Yəni sizin kimi. Hər halda sizin yanınızdadırsa o sözünə düz olmalıdır. Siz gəlmədən mən sizi təqdim elədim, elan elədim və yəni bütün dediklərimin içində ən əsası sözünüzə düz mərdsiz. Ona görə sizi çox sevirəm. Çox sevirəm, siz bunu bilirsiniz. Bəli, mən və sizin o xarakteriniz var. Hətta qız bürcü həmsə çox konkret olurlar. Konkret. Hər şey çox konkret olmalıdır, hər şey öz yerində olmalıdır. Və ona görə yəni mən çox şadım ki siz məni çox istədiniz, çünki həqiqətən qızların xoşuna gəlmək çox çətindir. Bax, bunu belə, da bilin, belə de olur. Zodiak. Dilara da bücülür. Belə, Dilara xanım, klip çəkdik, danışacağıq o haqda. Mən çox təsadüfən o klip çəkilişində iştirak eləmişim. Aha, bəli. Çox istəsəydim, yəni qabaqcadan danışsaydıq, öncədən desəydik, nə vaxtı klip, harada olacaqsınız, mən də gələcəm, alınmazdı. Bəli. Çox təsadüfən. Deməli, stilistlər böyük bir komanda çalışır Dilara xanımın ətrafında. Mən də efirə hazırlaşıram. Saç usta səhər 8-də mənə səs göndərib ki, Lamin xanım, bugün Dilara xanımın klip çəkilişidir. Biz necə olacaq? Biz sizi Günay və Zeynəb. Biz sizi hazırlaya bilməyəcəyik deyəsən, bu necə olacaq? Mən də qalxmışam, səsə qulaq asıram, necə hazırlaya bilir? Saat 1-də mənim efirim var. Sən gələmişəm, ay Zeynəb, necə eləyək? Dedi ki, yox, biz klip çəkilişindəyik, bunu nəsə bir şey danışaq da. Axır çox danışıqdan sonra qısa danışıram da. Haradasınız? Dedi filan yerdə. Dedim, gəlim ora, məni də hər halda bir yoluna qoyun. Axır sürmüşəm düz maşını o məkanı deməyim haradı. Şəhərin mərkəzində gözəl bir qurulu beyə studiya. Studiya deyəndə ki, yəni hazırlayıblar çəkiliş üçün, mən də gəlmişəm. Bəli, çox gülməliyim. Deyəsən, orada bəli də çəkiblər. Bəli çəkiblər. İş prosesi gedir, hazırlıq gedir. Mənim də orada saçımı düzəldirlər. Lami xam, salam, necəsiz? Hə, siz hazırlayın, dedim, yox, mənə, yox, Dilaranı hazırlayın. Axır ki, gözəl bir saç düzümü, makyaj. Amma ən əsası, ən gözəli oydu ki, mən orada iştirak elədim. Klipin bir fragment çəkilir də orada. Rejissor? Hayal Hüseyin. Təşəkkür edirəm. Əsli Hayal da qatılmalıydı. Proses səhhətinə bağlı problemlərə görə qatıla bilmədi. Xəyalı salamlayaq burada. Salamlar. İşini, əməyini, zəhmətini qeyd edirəm. Çünki adam əziyyət çəkib, adam iş görübdür. Və böyük bir komanda, yəni Dilara xanımın ətrafında o qədər böyük bir komanda, bəlkə bir 30 nəfərə qədər adam var idi. Oradan da belə olmalıdır. Sizin çox gözəl komandanız var, ona görə işləriniz gedir. Klip də... Əladır. Komanda çox vacibdir, çox sağ olun. Mən demək istəyirəm ki, yəni insan özü eləyə bilər, amma komanda çox rahatdır. Yəni, məsəl üçün, Cabir, mənim biz başdan işləmək çox rahat oldu mənə.
O her şeyi kabacından da fikirləşirmesin. Çünkü iyiyim onu bunu biz müzakirə edirik, fikirləşirik, məsləhətləşirik. Yani bu çok vacib çünkü sen özün təknisi eləyəndə elə bilərsən. Ama çətin olacaq sənə. Hətta sən fərqli bir, məsəl üçün geyimlərdə özü görmürsən. Ama məsəl üçün Cabi və komanda deyir ki, gəlin onu prob eləyək. Prob eləyirsən və görürsən ki, yaraşır. Yani ona göre bence komanda çok vacib, çok sanki siz de iştirak elədiniz klipte. Çünkü... Düşmüşəm de, klipte yok. Ama iş prosesi çekilmiş. Ama çok güzel. Xahiş edirəm, məni də backstage'dan çıxartmayın və göndərin, paylaşaq, bir məşhurlaşaq da niyə də yox. Yəni, sevirəm gözəl işləri, xüsusilə də iş ki görülür müğənni üçün. Müğənninin ətrafındakı komanda müğənnini sevməlidir ki, o müğənninin işləri geçsin, bəli, düz geçsin. Cavanşir Quliyevin Novruzudur. Bəli. Mən elə bildim başqa yeni bir Novruz oxuyacaqsa, amma nə gözəl yeni stildə oxumusuz. Bəli, yeni aranjman. 2-3 il bundan qabaq eləmişdi. Əslində onu Aynur Qacovun fikri idi. Bir proje eləmək istəyirdilər. Anjirovkanı Edib Muxtar. Aha. Və sonra nəsə proje alınmadı, amma mahnı qaldı. Və Aynur xanımla xahiş elədi, biz Nigar xanımla işləyirdi o zaman, Boomerang Label. Aynur xanımla xahiş elədi ki, biz bunu oxuyaq fərqli bir projədə. Və biz onu
Flashmob. Bağları flashmob. Bəli, Zeytun bağları flashmobla eləmişdi bərabər. Və məncə çox maraqlı alındı. Yəni çox fərqli idi biraz. Çox fərqlidir, çox qəşəng də alınıb, biraz da caz üslubu qatmışsınız. Çox yeni abu hava vermişsiniz, gözəl bir aranjmandır. Çox sağ olun. Mən təşəkkür edirəm Muxtara da və siz də ifa eləmişsiniz, sizin də ifaya söz ola bilməz. Uşaqlar da, bənd sizlə işləyir. Bəndin Nirvana, düzdür. Bəli, bəli, Nirvana. Biz dostuq bəndlə, belə deyək. Və bəli, mən ifa eləyəndə və bərabər biz səhnə də lazım olandır o Cabir bəy. Öz qrupunu Nirvana'nın. Nirvana Brass. Nirvana Brass. Yenicə qoşulublar sizə, yoxsa indi Cabir heç? Neçə aydı yanınızdadır? Biz bir iki tədbirdə çıxış eləmişdik. Yeni bir qrup yarandı. Cabir fikirləşmişdik, yaratsa belə bir qrup yoxsa. Amma gördük ki, yəni özü də ifa eləyir, siz görürsünüz ki, o alətlərdə. Və bir qrup yaratdı. Amma hamı deyil, bir dənə uşaq var. Bir nəfər də olmalıdır. Bir nəfər də olmalıdır. Və amma çox gözəl bir, yəni çox xoşuma gəlir və yəni bu havada onlar yəni bayram gətirirlər də onlar. Harda olsan, yəni mən bilirəm ki, biz bərabər çıxışanda bayram gəlir. Sizin çıxışlarda da yanınızda olurlar. Bəli. Bu haqda biraz sonra danışacağıq. Reklam vaxtıdır. Kanal istə reklamlara baxırıq. Qısa bir ara. Sonra qayıdacağıq. Heç yerə ayrılmayın. Baxaq. Reklamlar bitdi əziz dostlar, biz qayıtdıq, danışdıq, Novruz mahnısından da danışdıq, əslində qrupdan da danışdıq. Cabir, çətin deyil ki, Dilara xanla işləmək. İlk öncə salamlayıram Silamiyyə xanım, dəvət bizə görə təşəkkür edirəm sizə. Dilara xanımdan əsli bizim bürcümüz uyğun bürclər deyil deyənə, biraz çətin dinə mənada, çünki Dilara xanım əsil stardır, əsil starlardan işləmək çətindir, çünki məsələn, belə deyim də, sadə bir müğənni olsa, onun öz kaprizləri, öz xarakteri olmasa, bu, mən ona ciddi bir insan kimi artıq baxmaram. Dilara xanım çox, belə deyim, öz xarakteri var. Yəni, ən güclü insanlar, ən öndə olan insanlar hamısının öz xarakteri var. Artıq o gələndə, o danışanda, o biləndə bilirlər ki, o danışan bu şəxsdir. Dilara xanımın da xarakteri olduğuna görə biz onunla bərabər çalışırıq və mən bu çalışma təklifini qəbul eləmişəm. Yəni, Dilara xanımdan. Əsli, mən bundan qabaq bizim bir qrupumuz vardı. Teymur Süleyman Beyli, məşhur saksafon ifaçısı Akif Süleyman Beylinin oğlu. Biz onunla bir yerdə qərara gəldik ki, bir qrup yaradaq. Bu 2019-cu il idi, hələ pandemiya başlamamışdı. Belə oldu ki, biz yeni bir qrup yaratdıq. Tutti Brass Band, hal-hazırda o qrup fəaliyyət göstərmir. Orada da elə oldu ki, həm Teymur özü Dilarəni tanıyırdı, həm bizim o qrupda olan bir ifaçı Dilarə ilə qonşu idilər. O da dedi ki, gəlin Dilarə Kazımova ilə sizi birləşdi. O vaxta kimi heç bir müğənni, heç bir ifaçı belə bənd qrupu ilə çalışmırdı. Yəni, ilk olan bir şey idi. Elə oldu ki, Dilarə xanıma biz təklif elədik ki, belə bir qrupumuz yaranır, bu Azərbaycanda belə bir yenilikdir. Gəlin, biz birlikdə çalışaq. Elə də oldu ki, o bizə dəm olmuşam mahnısını təklif elədi ki, gəlin buna instrumental qatağın. Elə oldu ki, biz Dilara xanımla başladıq iş birliyinə, çox da uğurlu alındı. O vaxt böyük tədbirlərdə biz çıxış elədik bərabər efirlərdə. Sonra elə oldu ki, mənə ayrı bir qrupdan təklif gəldi və pandemiya düşdü deyənə bizim işlərimiz dayanası oldu. Və Teymur qrupu apara bilmədi deyənə pandemiya səbəbini, ona görə bizim işimizi fəaliyyətini dayandırdı. Sonra mən daha sonra ayrı bir qruplarda çalışmağa başladım. Yəni, belə də oldu ki, daha sonra Aygün Kazımovadan təklif gəldi ki, yəni, Cabir, mən səndən çalışmaq istəyirəm, belə bir qrup yarat. Yəni, bu qrup əsli Nirvana belə yaranmışdı. Daha sonra, yəni, belə də davam elədi. Əsli Nirvana nədir? Nirvana sözü əsli bu buddizmdə olan bir sözdür. Nirvana, yəni, xoşbəxtlik hissinin, yəni siz elə bilin ki, bizim qrupumuz tutalım ifa eləyir də hansısa bir məclisdə, siz o qədər şən olursunuz, o qədər sevinirsiniz ki, uyda gəliblər. Atmosfer, pozitiv abhavanın ən yüksək həddini Nirvana deyilir də belə bilirsiniz. Amma əsli, yəni məşhur rock qrupu da var idi Nirvana adında. Düzdür, bizim qrupumuzun ondan heç bir əlaqəsi yoxdur, onlar tam fərqli bir stildə musiqi nümunələri göstərirdilər. Bizdə isə tam fərqli bir stildədir. Məşhur mahnıları cover eləyib, bənddə təqdim eləyirik. Nirvana Brass. Brass ingilis dilində olan nəfəsli deməkdir. Yəni, Nirvana nəfəsli alətlərdən ibarət qrup belə gedir Azərbaycan dilində.
Bence çok süperdi çünkü herkese biz konservatoryada tahsil alanında biz fikirleşmiştik ki illerden böyle bir güzel enstrümanlar lazım olacak mı? İfa eləyəcəklər mi insana? Çünkü gittikçe bazı enstrümanlar, mesela aklımızı... kontrabaz vesaire çok böyle çetin enstrümanlar. Yani bence artık necə deyirlər? Yoxdur. Maraq yox. Gəlmirdi ki hansısa məclislərdə, toylarda biz truba bəli, əsli bu qrup ilk dəfə veya nəfəs alətləri görəcəyik. Bəli, mən çox xoşbəxtəm ki, həqiqətən, yəni hələ bir bu normallaşır, hələ bir bu, yəni çünki istəyirəm ki, insanlar bu yeni bir sferada, əsli show biznesdə. Bunu da ilk dəfə Mary Band Group yaradıb. Mən də orada çalışmışam. Buradan Cəmil bəyə salamlarımı göndərirəm. Düzdür, indi daha çox qruplar yaranıb. Əsl Mary Band-dən söhbət gedir də. Bəli, Mary Band. İlk Mary Band-dir və mən də o qrupun tərkibində çalışmışam vaxtı ikən. Sonra çünki indi o qədər Mary Band var. Yəni hara gedirsən, mən bir dəfə bir məclisdə idim, dedilər Mary Band gəldi. Sonra onlar orada ifa edirlər. Mən çıxdım, getdim o birisi məclisə. Getdim, gördüm, orada da Mary Band ifa edir. Dedim, axı mən o Mary Band-ı orada qoyub gəlmişdim. Yəni, onda başa düşdüm ki, çoxdular və hamısı da Mary Band-dir. Onlar, ona görə onlar məncə aha, bir iki dənə. Yəni, biz də bu işin içindəyik, bu sferanın içindəyik. Yəni, doğrunu düzü dünyaya danaq ki, biz. Yəni, rəqabət aparmaq lazımdır, amma sağlam rəqabət aparmaq lazımdır. İşlərimizlə. Biz onların adından istifadə eləyək, ya onların işini kölgədə qoyaq, yox bizi bir nömrə, siz nə danışırsınız, ən güclü bizi, ən birinci, bu düzgün ifadələr deyil. Biz işimizlə bunu göstərə bilərik. Yəni ki, biz də sağlam rəqabət aparırıq bir-birimizdə. Arzulanan qonaqsız məclislərdə, toylarda. Bəli. Çox, Dilara xanım demişkən, bayram. Çox sevinirik ki, artıq nəfəs alətləri bizim show biznesə qoşulub və düz deyirsiniz, bir vaxt, mən də 98-ci ildə bitirmişəm konservatoriyanı, o vaxt düşünmürdük ki, nəfəs alətləri və ya... Kiməsə lazım olmaya bilər. Lazım olmaya, hə, ancaq çünki orkestrlarda işləsinlər, hə, ancaq klasik... Çoxlu fortepiano uşaqları verirlər, bəli. Yəni bəli, yoxdur insan ki, birdən kontrabasta verir, İndi axtarıb tapa bilmirik, xəbəriniz var. O problemdir, mən ona gedirəm ki, mən bilirəm, orkestrda kim ifa edəcək, çünki tələbat yoxdur indi, çünki məncə o problemdir. Yəni insanlar çox sıfır tıpiyanı verirlər, amma nəfəs alətlər, kontrabas, simli alətlərdən. Simli alətlərdən də ancaq skripka. Bəli, ancaq skripka. İndi o skripkada fikirləşirdin ki, ancaq orkestrda lazım olacaq. Amma indi yəni səhnədə olan, toylarda olan, məclislərdə olan bir çox məşhur ulduzların orkestrlarında, ansamblarında artıq kontrabas, violonçel. Bizim orkestrda da var violonçel. Məsələn, bizim violonçelimiz, violonçel ifaçımız Markdır. Mark pandemiya vaxtı Belarusiyaya getdi. Yəni zaten de oradan gelmişti. Biz violonçelist axtardıq, tapa bilmədik. Sonra Mark öz qardaşı, onun da qardaşı violonçelistdir. O violonçel ifaçısını, qardaşını qoydu öz yerinə getdi. Yəni tapa bilmədik. Yəni çox çətin, indi dəyişilib vəziyyət. Məsələn, siz musiqi məktəblərindən falan soruşsanız, indi biz bu toylara ki, bunu dəb halına saldığı efirlərdə nə qədər valideynlərdə bu nəfəs alətlərinə maraq yaranır. Maraq hətta musiqi məktəblərində müəllim artıq çatışmamazlığı var nəfəs alətlərinə ki, yoxdur bunu dərs deyən müəllim. O qədər tələbat var, o qədər uşaqlar artıb nəfəs alətlərinə gedən və hamı da sizin kimi qruplar ki, yəni sevdirdi bu, yəni. Bu qrupun yaranma səbəbi yəni uşaqların belə yöndə meyillənməsinə şərait yaratdı. Dilara xanım, geyimləriniz də eyni rəngdədir, çox sevdim. Çox sağ olun. Əslində biz Dilara xanım ilk dəfə ifa eləyəndə, ilk dəfə çıxış eləyəndə bu geyimdəydik və bu pəncəydəydik. Bəli, çünki biz artıq fikirləşdik ki, pozmayaq bizim ənənəmizi pozmayaq. Ona görə yəni, amma Cabir seçmişdi, buyurun, gördünüz o bütün, yəni artıq ev köməkçimə göndərmişdi ki, bu paltarı götürün. Bu paltarı yəni ütüləyin, qoyun, ona görə heç xəbərim də yox edəsində bir tərəfdən. Olur mu ki, deyəsiz ki, yox, bu nədir, bunu geyimirəm. Biz bu səhər artıq da... O deyəmiz, bizim büjdərimiz uyğun deyil. Bizdə bu, mən Buğayam, Cabir, Oxlaq. Və problem biraz orada, çünki biz ikimiz də yəni fikirləşirik ki, bizim ən önəmli fikrimiz mənimdir. Və mən də Cabir, biz amma yola verirdi birimiz, amma Cabir çox istəyirəm və heç axırı kim deyən oldu? Həqiqətən. Cabir deyən olub, yoxsa siz deyən olub bugün? Bugün qarışıq oldu əslində, qarışıq oldu. Amma yenə də məsləhətləşəndə mən biləm ki, Cabir mənim üçün yaxşı şeylər istəyir. Sizin məndən xəbəriniz yoxdur. Aha, siz də daha bilirsiniz. 4 cür geyim gətirmişəm qarderoba. Səhər mən gördüm. Gördünüz? Maşında, yarısı maşında, yarısı qarderobda. İndi tapşırdım ki, bizim prodüserdən Rövşən bir əlaqə saxla Cabirdən, gör Dilara xanım paltar mı geyinəcək, ya kostyum, ya şalvar, mən bilim.
Yəni ona uyğun da mən geyinim. Hə, yaxşı. Sonra səhər-səhər evdən çıxmalıyam axı. İndi səhər tapşırmışam. İndi Cabir də yuxudan durmalıdır siz də. Axır dedim, yox ey. Götürmüşəm bir cür belə, bir cür başqa cür, bir cür şalvar, pencək, bir cür dörd cür geyimlə. Dedim, axır hansındansa gün ortaya yaxın artıq zəng elədi ki, geyim olacaq, yəni don olacaqdı deyə. Mən də fikirləşdim ki, bunu geyinim. Mən çok də xüsusilə sizin gəlişinizə geyinmişəm. Bilmirəm nə qədər tamaşaçılar yaradılır. Yəni siz sevdiniz. Mən də çox sevindim. Və indi moddadır çox belə zəncirlər çoxlu və həqiqətən sizə siz çox incəsiz və sizə həqiqətən hər şey yaraşır. Çox sevdim sizi. Bax çox bunu da bu sözləri də lap çox sevdim. Həqiqətən yəni çox incəsiz və çox gəldi. Yəni bugün məncə tamamlanır. Yox. Sizin incəliyinizə söz ola bilməz. Sizin performansınız var səhnədə. Can, çox sağ olun. Siz həm oxuyursunuz, həm performans göstərirsiniz eyni zamanda. Bunu da hər müğənniyə aid deyil, bunu da siz eləyirsiniz. Bir sözlə bir dənə də oxuyaq. Oxuyaq. Bir performans göstərək, tək oxuyun. Şirin rüyadır sevgi, ürəyimə dəydi oxlar, biləndə yalandır sevgi. Həqiqət üzür məni, denəcə özüm yəni, gecələr uzun gəlir yaman. Saatın əqrəbləri dönüb getmir irəli, sən gedən gündən bəri buz bağlayıb ürəyim. Saatın əqrəbləri dönüm getmir irəli, sən gedən gündən bəri buz bağlayıb ürəyim. Darıxsam da səni arasam da, tək bacarmasam da biz ayrı insanlar. Darıxsam da səni arasam da, tək bacarmasam da biz ayrı insanlar. Dursan əlimi, sanki qorxun itirməkdir. Batırırsan hər gəmimi, bu dənizə belə bir sörnəkdir. Həqiqət üzmür səni, ürəyin düzü yəni, gecələr uzun deyil yalan. Saatın əqrəbləri dönüb getmir irəli, sən gedən gündən bəri buz bağlayıb ürəyim. Tək bacarmasam da biz ayrı insanlar. Darıxsam da səni arasam da, tək bacarmasam da biz ayrı insanlar. Darıxsam da səni arasam da, tək bacarmasam da biz ayrı insanlar. Mahnı haqda danışsaq. Aha, darıxsam da. Ümumiyyətcə, Alov mahnısı, darıxsam da, olmaram, də belə mənəm. Bu mahnıları yazmışdı mənim üçün Şehri və Orxan bəy. Çox gözəl mahnı, Flamingo Records çox gözəl mahnılardır. Hətta bir dənə mahnı çıxmalıdır bərabər. Aha. Biz indi bu mahnının üzərində işləyirik. O mahnının üzərində də dava eləyirik. Cabirlə. Çünki mənim fərqli bir fikirlərim var. Bəli, Cabir, biz fərqli bir fikirlərim. O deyir ki, bu mahnı tamamlayıb. Bu fikirə yəni sığmaq olmayacaq, amma mən fikirləşirəm ki, olar. Ona görə yəni, amma yəni darıxsam da, yenə deyirəm ki, olmaram. Yəni, çox yaxındır mahnılar mənə. Çox, yəni ritmlər. Səsinizdə rahatlıq var.
oxuyanda. Ümumiyyətlə rahat qulaq asırsan. Səs var ki, adamın deyəcəmi, qoy inciməsinlər. Başını ağrıdır, beynini deşir. Bax, belə qulaq asırsan elə bil ki, nəsə vururlar. Sizin səsinizdə rahatlıq var. Üzünüzə görə tərifləmirəm ki, hər yerdə deyirəm. Yəni, çox sağ olun. Sizdə tam fərqli bir səsdə, elə səs var, orada yanğı var, elə səs var. Sizdə rahatlıq var. Oxuyursunuz. Çox sağ olun. Bax, belə oxuyursunuz, rahat-rahat oxuyursunuz, rahat-rahat da qulaq asmaq olur. Canım, çox sağ olun. Bizdə padroqa var. Cabir Bey'in Lalə xanım. Və Lalə xanım o da dizaynerdir, kisəti dizayner. Və eko, şimdi çox, və bu fotosetdə biz istifadə edir. O da həmişə deyir ki, yəni o öyrəşmişdir mənim səsimi aylarını. Çünki o deyirdi ki, sən hələ bir, yəni içdən danışırsan çox belə, yəni səs, yəni o da biraz... Çox rahatlıq var. Çox sağ olun. Çox maraqlı. Auranız da çox yaxşıdır. Mənlə danışandı. Hələ bu studiyada çox insanlar gəlib gedib. Bu hər gün, həftə içi 5 gün efirdəyik. Çox müğənnilər gəlib gedir. Elə müğənni olubdu ki, məsələn, gözləmişəm ki, bir dənə veriliş bitsəydi, rahat-rahat yola salardıq. Sizin gəlişiniz nə qədər aura gətirdi? Aa, nə qədər gözəl, pozitiv, gözəl. Mən ağlayacağım. Yox. Çox sağ olun. Və hər kəs də görürsünüz necə rahatdır. Rahatdırlar hamısı. Bəli, hamı rahatdır. Görürsünüz. Yaxşı. Bəli, ona görə ki, mən istəyirəm biləsiniz bunu. Çox sağ olun. Biləsiniz, Cabir də bilsin. Çox sağ olun, dəvət sizə görə. Nə təsir elədi həqiqətən, indi ağlayacaqdım. Yox, ağlamayın, çünki bu ikisi oturublar burada sakitcə, səsləri də çıxmır. Cabir, qardaş oxşuyur, yox? Oxşuyurlar, o qədər də yox amma. Tərlan, mikrofon var Tərlan, zəhmət olmasa götür və gəlir. Tərlan və gəlir. Desən nəsə yola getmirsiniz, iki qardaş. Onlar da arada anlaşılmaması. Ya prosta... Deməli, deyirəm ki, uşaqlar əyləşərsiniz ha, efirdə. Cabir gəlir ki, yox, oturmurlar. Deyirəm, niyə oturmurlar? Deyir, yox, istəmirlər. Deyirlər ki, biz elə çıxış eləyib gedərik. Təzdən getmişəm, görəm. Sonra səmimiyyətdən bildim ki, qardaşdılar. O deyir ki, yox belə, o deyir, yox belə. Mən başlaşdım ki, yəni... Akansı, mən gəlmədən qabaq oraya yenə dilək. Yox, Dilara xanım, siz təhdə ölsünüz. Cabir burada hamısını qatmışdı qabağına. Cabir onu eləyə bilir. Tərlan, ümumiyyətlə, bu komandadasan, həm ifaçı kimi, həm qardaş kimi, istəyirəm bir neçə kəlmə danışasan, bax, həm qrup haqqında, həm də Dilara xanım haqqında danışmayasana. Sən yox, onu da ver, gəl, danışsın. Gəl, buyur. İndi gəl, də görəcək, deyəcək. Yox, buyurun. Heç olmasa. Aha. Qrupla bağlı danışmaq lazım olarsa, biz Cabirlə Bakı Musiqi Akademiyasında bir kursda oxuyuruq, birinci kursdan. Bu il daxil olmuşsunuz? Yox, birinci kursdan. Birinci kursdan bir yerdə oxuyursunuz. Birinci kursdan bir yerdə. Onda siz neçənci ildə daxil olmuşsunuz? 19-da? 2018. 18-də. 2018-ci ildə daxil olmuşuq. Yəni, Cabirlə orada tanış olduq biz. Və Cabir oxuduğumuz illərdə təklif elədik, yəni, belə bir qrup quraq. Mənə ifaçı lazımdır. Mən də bunun fikrinə, ideyalarına daha çox gördüm ki, burada bir işıq var. Dəstək olmayaq. Niyə də olmayaq? Yəni, niyə də ol, əlbəttə ki. Niyə də olmayaq? Əslində biz indi Cəlillə partneruq, yəni qrup rəhbəri olaraq ikimiz fəaliyyət göstərir. Əslində onda öz ayrı bir qrupu var idi, mənim də var idi. Amma o məndə də çalışırdı, amma onun öz ayrı da qrupu var idi. Dedim, gələn gözəl birləşdirib, bir yerdə fəaliyyət göstərir. İndi əslində biz partneruq, ikisimiz də qrup rəhbəri. Məllim, ixtisas müəllimlə buradan bir salam bəlkə göndərək. Mən çox sevirəm akademiyanı. Hə, ixtisas müəllimizdən Rauf müəllimə salam edirəm. Rauf müəllimə. Bəli, Rauf müəllimə. Mən də salam edirəm. Ümumiyyətlə, bugün buradan Musiqi Akademiyasının bütün müəllim kollektivinə, Fərhad müəllim başda olmaqla təşəkkür edək və salamlayıq. Buyurun. Sevdim Əhməd və sizi çox istəyirəm. Çox sağ olun ki, mənim səsimi artıq, yəni mən indi oxuyuram və Sevda xanımı çox sağ olun demək istəyirəm. Çünki həqiqətən, yəni onun sayəsində mən oxumaq başladım. Və Sevda xanımı sizi çox istəyirəm, siz bilirsiniz bunu və siz mənim həyatımda həqiqətən çox vacib bir rol oynanmış və oynayırsınız niyə qədər. Yəni, yenə də gələcəm. Əslində, mən Sevda xanımı yazdım ki, Sevda xanımı yenə də gəlmək istəyirəm. Sevda xanımı mənə qayıtmadı. Amma gələcəm yenə də. Hələ oxumayıb mesajı. Çünki istəyirəm yenə də, yəni, nə qədər oxusan da praktika lazım, yəni, o lazımdır. Mütləq, mütləq. Müəllimsiz olmaz. Bilirsiniz, nə xoşuma gəldi? Profesional musiqiçilərdir hamısı. Akademiyanın hər bir tələbəsini sevirəm, hər müəllimini sevirəm, hər fakültəsini sevirəm. Biz də təşəkkür edirik müəllimlərimizə. Akademiya
akademiya ilə adından göründüyü kimi də mən konservatoriya vaxtı bitirmişəm oranı. 98-ci ildə, 94-də daxil oldum, 98-də bitirmişəm. Mən də xor dirijoram. Allah rəhmət eləsin Vasif Adgözalova, mənim müəllimim Vasif Adgözalova. Allah rəhmət eləsin. Onun fakültəsini bitirmişəm və çox fəxr eləyirəm. Çünki professional sənətlə məşğul olmaq, professional yerdə oxumaq, o akademiyanı bitirən hər kəsin səhnə mədəniyyəti də, duyğusu da, musiqi duyumu da, ümumiyyətlə, ağlı başqa cür işləyir. Razısınız mı? Razı, bəli. O akademiya başqa bir akademiyadır. Bizim akademiya, musiqi akademiyası başqa universitetlərdən fərqlidir, seçilir. Bəliyyətdir. Ora daxil olanlar, o akademiyaya daxil olanlar mütləq sənət olmalıdır. Yəni, ola bilər ki, istəyirsən Bakı Dövlət Universitetinə daxil olasan, amma gedirsən, daxil olursan bir APİ-yə, Azərbaycan Pedagoji Universitetinə, düzdür mü? Ola bilər, orada oxuya bilərsən. Amma akademiya yeganə yerdir ki, burada bax, bu instrumentdə ifa eləyə bilməsən, ixtisası bilməsən, sən o akademiyada oxuya bilməyəcəksən. Bilməsən, mütləq harmoniya bilmək lazımdır, mütləq solfeccio bilmək lazımdır, musiqi ədəbiyyatını bilmək lazımdır və ən əsası ixtisası bilmək lazımdır. Yəni, ifa eləmək və ya vokal olsun, fortepiano olsun, nə olur olsun, ifa eləyə bilməlisən. Ona görə bizim akademiya tam başqa bir akademiyadır. Qoy, heç kim inciməsin, buradan bütün akademiyanın müəllimləri başda olmaqla, tələbələri hamısını həm salamlayaq, həm də təşəkkür eləyək. Elə bu arada da reklamlara ayrılırıq. Reklamlardan sonra birlikdə baxaq. İfa istəyirik. Olsun, dəm olmuşam. Dəm olmuşam olsun mu? Gəlin, onda bu haqda danışaq sonra. Deməli, bir müddət öncə mən əslində sizin Zeytun Bağlarının prezentasiyasında oldum, klip təqdimatında oldum. Ya, çox bəli, bəli, Park Bulvardaydı səhv eləmirəmsə. Bəli, Park Bulvarda kinoteatrda çox böyük bir təqdimat oldu. Türkanı buradan salamlayıram. Türkan da dəvət eləmişdi bizi. Çox sevdim. Nəyi sevdim? Həm mahnını, həm sizin film kimi orada o qısa bir qısa metraj sevgini. O gözəl bir sevgi var idi. İnanmağım da gəlirdi hətta. Yəni sizin partnyorunuz var idi. Rüstəm idi desə. Bəli. Rüstəm də çox gözəl oynamışdınız. Çox, yəni çox gözəl bir aktyorluq var idi. Aktyorluq və yəni çox kadrları idi, çox gözəldir. Yəni Rüstəm də. Rejissor kim idi onun? Fuad Əlişov. Fuad Əlişov. Əssalam da dostumuz. Fuadı da buradan salamlayırıq. Bilinir də, iş bilinir o dəqiqə. Çox rahat idi əslində, həqiqətən. Mən oraya qaçmışdım, mən həmişə deyirdim ki, rahat ol. İndi hər şey bu olacaq, bu olacaq. Hər şey indi eləyəcək. Və çox, hava çox gözəl idi, yəni. Və zeytunların, bu hava da çox gözəl idi. Bəli, zeytunların içində. Yəni, bu hava, ümumiyyətcə, haradasa bir təbiəti nəsə çəkməyi çox sevirəm. Çünki təbiətimə çox bağlıyam. Təbiəti çox sevirəm. Ssenari olaraq qısa metrajlı bir filmə bənziyirdi. Elə bil, başladı və nəticə magazində olaraq bitdi. Biz, bəli, biz magazində görüşdük. Görüşdülər, təsadüf, sevdilər, sonra üzük verildi. Haradasa, bəli, biz bərabər dostlarımızı da gördük, bərabər təsadüf birimizi gördük. Sonra başladı yazmaq. Sevgi dolu bir klip çəkildi, sevgi dolu. O qədər gözəl idi. Dilar xan, mən sizi oradan sevməyə başlamışam. Çünki orada o qədər gözəl idi hər şey, həm ifa, həm klip. Ona görə də o sevgi ilə də elə sizə o vaxtdan bu vaxta baxıram və çox da sevirəm, bayaqdan elə bu haqda danışıram. Və Dəm Oldumun da filmdə soundtrack olaraq olmuşdu. Kəkliotu filmdə soundtrack olmuşdu. Və Cəfər Axunzadə, rejissor, o mən demişdi ki, biz film üçün soundtrack yazmalıyıq, amma bilmirik nə yazmaq istəyirik. Yəni, bir qədim ya da gözəl bir milli bir mahnı biz götürmək istəyirik və onu biraz dəyişdirmək istəyirik. Sonra Cəfər Türkiyədə olanda o köhnə retro mahnıdır bu. Bəli, hətta o meyxanadır. Meyxanadır, ritmi də ritmikdir. Yəni, bəli, siz onu fərqli bir sözlər var idi orada, amma Cəfər mənə zəng vurdu, dedi ki, sən bilirsən haradayım, mən Türkiyədəm, bilirsən haradayım, mən Qəmidəm, Qəbinin adı nədir, bilirsən nədir, yox, Dəm. O dedi, bizdə də var, mən yıxana Dəm olmuşam, eşitmişsin, mən dedim ki, eşitmişəm, ədalət müəllim ifa eləmişdi, amma mən dedim ki, mən onu ifa eləyə bilməyəcəm. Toylarda çox ifa eləyirlər. Bəli, mən ifa eləyə bilməyəcəm, çünki mən yəni, biraz fərqli bir üsulda oxuyuram, onlar dedi ki, biz caz ifa eləyərik. Və Rüstəm bəy, Şirin Rüstəm, Rüstəm bəy, Rüstəm Zeynalı, Rüstəm Zeynalı, buradan salamlayıram, əziz dostum. Aynur xanım,
Cəfərin bacısı və bu proyektin bir soundtrack'i yazan bir xanım və onlar özləri ilə belə çox maraqlı caz belə də üslubda aranjmanda və deyiblər ki, necə istəyirsən oxu. Ona görə düşüb artıq mən ona özüm elədim çünki mən gördüm ki, orada söz lazımdır və hətta vaxt var və yəni çox rahatçılığını deyiblər ki, nə istəyirsən elə. Ona görə mən orada həm də səsi də göstərmisiniz. Bacarığı da göstərmisiniz. Bəli və tam olmuşam orada. Modulyasiya eləyirsiniz hər tərəfə. Nə istəyirsiniz eləyirsiniz. Biz çalışırıq. Hamısı da yeyilir. Eləyə bəli. Mahnının içində hamısı yeyildi. Çox sağ olun. Hətta biz indi ifa eləyirik. Nirvana bəndə Brass-la bir yerdə. Və bu mahnını biz yazdırmışdıq. Bəli, bu mahnını hal-hazırda səslənən versiya, yəni üzərinə əlavə olunub Brass səslər. Yəni im sırf qrup üçün biz fonoqramını da yazdırmısınız. Çıxışlarda da artıq birlikdə çıxış eləyirsiniz. Toylara gedirsiniz. Bizə çağıranda biz sevə-sevə gedirik. Dəm, dəm, dəm olmuşam neynim. Dərd ilə həm dəm olmuşam neynim. Dəm, dəm, dəm olmuşam neynim. Əhvalı hər dəm olmuşam neynim. Gözəl ifa. Çox gözəl ifa. Və birlikdə də çox gözəl alınıb. Cabir, o da sənin ideyan idi. Bəli, bu əsli mənim yox, Teymur Süleyman Beylinin ideyası idi ki, yəni siz Dilara xanımdan çıxışı eləyəcəksinizsə, yalandan
Var da indi qruplar, heç mahnıdır, ümumiyyətlə, bras səslər yoxdur, nəfəs alətləri yoxdur, amma yalandan alət tuturlar. Yəni, hətta bu hiss olunur axı, ona görə belə bir Teymur şey... Bir də bilirsən nə eşitmişəm? Mən də demək istəyirəm ki, eşitmişəm ki, hətta sizin fonoqrammaları... Başqa fonoqramdan, başqa qruplar yalandan gedir. Bəli, bəli, mən onu... Dört, yəni, tək, ümumiyyətlə, mahnıda əlaqəsi yox o alətlərində. Yəni, bu belə bir alətlə ifa olunmayıb. Yalandan müğayənə deyə, onlar da yandı-diyandı bir ifa ilə. Hətta mən... Biz Teymur Süleyman Beyli ilə böyük bir 10 mahnıdan ibarət mahnılar cover eləmişik. Mən bu yaxınlarda baxıram bir tanışımın Instagram statusundakı. Görürəm, mən o özünü çəkib selfie. Görürəm ki, mənim mahnılarım fonda səslənir, mənim ifam. Aha. Mən öz ifama qulaq asan kimi dərhal anlayıram ki, bu mənim alətimdən gələn, bu mənim öz ifamdır. Bəli. Bu Cəlilin ifasıdır. Yəni biz artıq bunu hər gün eşidirik, yoxsa buna bilirik də. Nə oldu bəs? Görürəm, ayrı bir qrup mənim mahnılarımı götürüb oğrayıb, hansı ki mən ona vaxtı ki gəlib mən o qrupumda çörək vermişəm, belə bir insan. Həmin o mahnını oğrayıb və satıb ayrı bir qrupa. Bir də mahnı deyil, yəni bir blokda. Hə, bir blokda, yəni 8-9 mahnıdan 20 dəqiqəli proqramı. Görürəm ki, ayrı bir qrup mənim mahnılarımla ifa edirlər öz adlarında. Nə oldu bəs? Telefon açdın? Bəli, əlaqə saxladım. Yəni bu məsələni biz həll elədik. Yəni çünki bizə mənim bütün mahnılarım müəllif hüquqlarında təsdiq olunub cover şəklində və bu qorunur. O səbəbdən əslində mən sənə bir söz deyim. Məsələ aradan qaldırıldı. Bu bəndlər var, məsələn Mary Band adı ilə gedənlər. Bəli. Niyə bütün məclislərdə eyni repertuardır? Siz fikir versəz, əslində bizim toy proqramımıza fikir versəz, orada 1-2 mahnı var ki, digər bəndlər çox mahnı, məsələn biz orada yeni, məsələn ən son elədiyimiz cover mahnı Mir Yusif Nəröyanın səndən bir dənədir mahnısıdır. Halbuki bu vaxtaca onu heç bir qrup ifa eləmir. Yəni insan beynidir də. Hər halda onu fikirləşən adam məndən yəni fərqli bir dünyadan gəlmir ki, o da bizim kimi bir insandır da. Dünyada milyard dənə cover mahnılar var. Hansı ki biz onu belə bras səslər əlavə edib belə maraqlı bir şəklə gətirə bilərik. Yəni məsələn biz ifa elədiyimiz Şakiranın mahnısıdır. O mahnı heç bir qrup ifa eləmir. Yenidir, Röyanın dediyim kimi. Sonra var məsələn bizdə Makarena mahnısıdır. Çox maraqlı flashmob da eləyirik bunu biz toylarda. Anladım ki, bunu ilk biz eləyirik. Digər qrupların repertuarında bu əsər yoxdur. Yəni siz də belə maraqlı nəsə fikirləşir. İndi Mary Band ifa elədi, məsələn, Ajda Pekanın mahnısını. İndi hara ged, I Will Survive mahnısı. Hara gedirsən bütün qrupların repertuarında o mahnıdır. Elə ondan başlayır, mən onu deyirəm. Mən artıq şübhələnirəm. Onu Mary Band eləyib də, yəni siz niyə onu təkrar edirsiniz? Mən şübhələnirəm ki, eyni fonoqramdır, sadəcə nə var orada? İfaçıları və ya 3 nəfər götürürsən, heç əziyyət də çəkmirsən. Eyni mahnılar, eyni toylarda, demirəm, bayaq danışdım axı. Bəli. Buradan çıxdım, getdim, gördüm orada da Mary Band eyni mahnılar çalır, yəni ifa eləyir. Mən də onun elədiyini təkrarlasam, onda yəni sizdə, mənim rəqabət sizdə fərqlidir, aparmaram. Hə? Repertuar fərqlidir. Repertuar da fərqlidir, ifalar da fərqlidir. Biz hətta... Yəni Dilarə xanım olmasa belə sizin qrupun... Bəli, öz qrupumuzda. Bəli. Tamam, biz daha indi daha da yeniləşdiririk qrupu. İndi qrupumuza qızlar bilirsən da qatılacaq. Bilirsən niyə? Konservatoriya bitirmisiniz, akademiya bitirmisiniz və siz savadlı, professional ifaçılarsınız. İnsanlar ki, biz rəqabət aparmaq Dilarə xanımın da rəqibləri var ki, hansı ki, məsələn, mən də onlarla rəqabət aparam ki, Dilarə xanımın üstü, Dilarə xanım da onunla rəqabət aparam. Biz elə bir proyektlər, elə bir işlər ortaya qoyuruq ki, məsələn, çalışırıq rəqiblərimizi ötə bilir. Yəni ki, bu hətta biz sağlam rəqabət aparırıq. Biz çalışırıq dünya keyfiyyəti ilə. Məsələn, axırıncı çəkiliş hər kəs dedi ki, hələ bir Azərbaycanlı deyil də şəkildə. Yəni, hər şey çox fikirlə. Axırıncı fotosesiyyətdən danışın. Biz Ruslanla bir ilə biz çəkdirmişdik. Hazırdır fotosesiyyə. Fotosesiyyə artıq yayınlanır. Xahiş edirəm, bizə də təqdim eləyəsiniz. Biz də elə vaxt bu dəqiqələrdə. Əslində girə bilər, yəni hər bu dəqiqələrdə elə mən istəyirəm ki, bizim rejissorumuz sizin şəkilləri göstərsin və o fotosesiyaya baxaq. Buyurun, danışın, üstündə də şəkillər geçsin. Fotoset vardı. Yəni mənim də fikrim vardı çoxdan, amma ona etməmişdi. Məsələn, amma Cabir artıq konkret olaraq bunun üstünə gəldi ki, yox, biz itlə çəkməliyik. İti tapdı. Doberman var idi, gözəl bir Amora. Amora'nı biz buradan salam deyirik, çünki çox gözəl bir itdir. Yəni siz təsəvvür edin ki, mən qarada, Doberman belə qara, qırmızı fondu. Yəni çox gözəl, hətta çox böyük bir hörü biz eləmişdik. Gözəl və günəl, iki dənə bacılarınadır, belədir. Bacılarına biz böyük salamlar deyirik, çünki yəni 2 metrə hörü elədi. Stilistlərdi? Bəli, bəli, stilist Cabir idi. Yox, Günel və Gözəl onlar saç və makyaj üzrə. Stilist prodüser layihənin mən, fotoqraf Ruslan Abiyev və videolar da var oradakı, o da İsmail. Hə, hamısının adını çəkək, haqlarına girməyək. Rumuliyev və Ateliyer var, Nigar xanım. Efirdən geçsin.
Aha. Bir atariye çok güzel bir paltar dikip benim için. Sonra Gipnos Store var Lale Hanım'ın. Bəli. Hakikaten o hansı ki orada rəfiqəsi bayağı danışdı Lale Hanım Həsənova. Məsələn onun brendi var. Mən o brenddən də danışmaq istəyirəm. Çünki bu hakikaten hal-hazırda aktual bir mövzudur. Həmin Azərbaycan. Azərbaycanda bir ilkdir. Çünki orada istifadə olunan dərilər eko dəridir. Yəni ki bu heç bir heyvanı öldürmürlər. Heç bir heyvanın dərisindən istifadə eləmək süni yollarla alınan dəri materialıdır. Yox, çox süper bir və bu da ideya Dilarə xanıma məxsusdur. Əsl Lalə xanım əvvəllər piton dərisindən, ilan dərisindən, krokodil dərisindən belə Azərbaycan çox belə elitni təbəqə o şəxsi tanır. Belə bir geyimlər, belə bir gətirirdi, istifadə edirdi. Sonra Dilarə xanım rəfiq olduğuna görə beyninə işlədi ki, yəni olmaz onları dəri diri-diri o heyvanların dərisini soyurlar, bu günahdır, belə şeylər etməyin. Əgər bizdə üsul var ki, onu biz süni yolla əldə eləyək, o xammalı, eləyin də, baha olsun, amma heç bir heyvana zərər dəyməsin. Lalə xanım da pandemiya düşdü, işləri səngidi və dedi ki, nə qədər boşluqda elə bu fürsətdən istifadə eləyib, yeni eko dəri ilə hipnoz brendi ilə fəaliyyətimizi dəyişək. Yəni çox sosial şəbəkələrdə yayılmışdı amma Moskvada yəni hər şey bu brend əsl Rusiyada çox məşhurlaşdı. Yəni Rusiyada böyük satışda hal-hazırda indi Avropalarda çıxır. Xanım özü indi ordadır. Yəni bunu bəyənib Avropada bu ideyanı bəyənib və həmin bu məhsulları almaq istəyirlər. Çünki belə bir şeylər çox azdır. Yəni mən çox yəni Azərbaycanlı qadınlarımız təklif eləmək istəyirdim. Həqiqətən çox superdi. Yəni onların əşyaları çünki geyimləri, kurtkalar, yəni plaş, paltolar, şalvarlar, hamısı eko dəridir. Eko dəri və yəni çox rahatsan da sən bilirsən ki, geyinəndə heç bir günah yəni üstünə götürmürsən. Həqiqətən mən bunu günah kimi də hesab edirəm. Bilirsiniz ki, mən heç bir həz geyinmirəm və süni. Çalışım suni geyinim çünki həqiqətən artıq trendi dəyişir, hər şey dəyişir. Yəni bu ildə olan trenddə, o növbəti il trenddə deyil. Və sən onu artıq yəni bir qırağa qoyursan. Artıq heç xəzlər dəbdə deyil. Və eko olanda yəni sən onu artıq yəni rahat istifadə edə bilərsən. Lazım olmadı, bir qırağa qoydun. Yəni fotosetdə də biz istifadə elədik bunlardan. Yəni fotoset haqqında qısa məlumat verim ki, mən görürəm ki, bəzi jurnalistlər saytlarda əvvəlcə bu təşəkkür eləmək istəyirəm jurnalistlərimizə oradan da bu layihəni çox işıqlandırır. Elton bəyə, Elvin Elxana digər bir çox İsa Şükürova, Elvin Elton, hamıza yani təşəkkürlər. Buyurun, hamıya təşəkkür. Əlbəttə ki, Elxan, bizim jurnalistlərimiz. Buradan çoxlu salamlar. Bəli, biz çox, yəni biz komandayıq. Bəli, yəni, çox işıqlandırdılar. Buradan çox dərin minnətdarlığımı bildirəm. Amma bəziləri... Tüm saytlara, tüm jurnalistlərimiz. Həqiqətən, həqiqətən çox sağ olun. Çünki çox dəstək olurlar. Amma... Bəzi jurnalistlər də var ki, yerli ifaçılarla onların müqayisə. Halbuki heç bir dəxli yoxdur, heç bir əlaqə yoxdur və biz fotosetdə mən məsələn o bir düzgün ifadə olunmur. Prodüser kimi bunu fikirləşəndə mən məsələn heç bir yerli bir ifaçıdan ilhamlanmamışam. Siz girsəz fotosetdə də məsələn orada istifadə olunan 3 metrə yaxın hörük bu heç vaxt Azərbaycanda ifaçıların heç birində istifadə olunmamışdır. İkinci məsələn obraz. Orada istifadə olunmuşdu dəmir korset hansı ki bu 10 kiloya yaxındır bu. Yəni yersiz bəzən müqayisələr eləyirlər halbuki hətta bizim həyatımıza dəymir amma çox biraz yersiz olurdu. Yəni həqiqətən o qədər iş, yəni o qədər onu yazmaqla nə demək istəyirlər? Da, nə demək istəyir? Əməyi əziyyəti vurulur. Yəni bu düzgün deyil. Yəni həqiqətən yəni daha sonra itlə ola fotosesiya. Mən məsələn görməmişəm Azərbaycanda heç bir ifaçı itlə. Məsələn itlə fotosesiya elətdirib. Siz hətta mən onlar bir dənə gəl deyək də bizim rejissorlarımız, yəni kimlərdən biz məsəl üçün indi sensitiv onlar reklama keçək qayıdaq. Bax burada sözünüzü kəsirəm. Balla gülünlə kəsim. Reklam vaxtıdır kanal istə reklamların vaxtı keçə bilməz. Çünki biz həyat tərzində reklamlar. Reklamlar bitdi, qayıtdıq, söhbətimiz qaldığı yerdən davam edəcək, rejissordan danışacaqdıq. Bəli, Cabir dedi ki, biz ifaçılara bax, yəni dünya ifaçılarına bax. Dünya səviyyəli ifaçılar. Çünki məsəl üçün Sam Smith-in axırıncı klipi I'm Here Not Make a Friend. Yəni məsəl üçün Tanya Munini çəkmişdi, halbuki o 2015-də, 16-sında mənim klipimi çəkmişdi Ukraynada. Yəni siz təsəvvür eləyin. Sam Smith, dünya məşhur Hollywood ulduzu və mən. Tanya yəni, nə ki Sam Smith, Nicki Minaj, Cardi B. Nicki Minaj, Cardi B. Yəni bu həmin rejissor mənim klipimi çəkmişdi. Biz artıq dünya ulduzlarla işləyirik. Məsəl üçün, Beyoncé geyindiyi Fralov geyimi. 2016-da mən fotoset eləmişdim.
Həmin geyimin brendin siması olmuşdu. 2016 bir tip, ama Beyoncé'na indiğinde giymişti Dubai'de çıkış eliyle. Sonra üçüncü bizde var idi. Ha, fotoğraf. Bizde aslında Zarafat gəlir. Belki de doğrudan da götürürler. Bu həqiqətən. Bizi doğrudan da sizden götürürler. Mən deyə bilərəm ki, məsəl üçün məndən götürür. O qədər uca artıq mən yəni bilmirəm. Yo, məsələn, amma gör neçə ildir siz bunu eləmişsiniz. Bəli, və insanlar həmişə deyir ki, mən birinci elim, mən birinciyim. Mən artıq uca Sam Smith'in rejissorundan işləmişəm. Fralon Beyoncé'nin geyimindən işləmişəm. Artıq Sasha Samsonun Hollywood'da hər kəsi foto eləyir. O da mənim foto seti, həmin foto seti o eləmişdi. Yəni 2015-də oldu da mən həmin bir dünya yəni ulduzlarını işləmişdim. Amma yəni hər kəs çalışır, hər iki yerli ifaçılarla bizi müqayisə edir. Artıq bəsdir, dünya ulduzlarına müqayisə edin. Çünki biz dünya ulduzlara baxırıq. Vogue-a baxırıq, Harpiz bazara baxırıq. Yəni həqiqətən biz artıq çalışırıq. Çünki indi internet dövrüdür. İndi Amerikada hər kəs, hətta Lady Gaga-da girib baxa bilər mənim Instagram, məsəl üçün. Hamı girib baxa bilər Instagram. Hətta Qarim klipi, gəlin Qarim klipindən başlayaq. Qarim klipi biz çıxartdıq, ondan sonra Royal Family, ən böyük bir rəqasələ dünyada. Axırıncı dəfə onlar Beyoncé'nin çıxış eləmişdilər, Super Bowl'da. Yəni rəqasələr Rihanna, çox gözəl bir rəqasələrdir. Türk ifaçı, yəni Selin Cili, mənim geyimimi, Jara'da olan Harema aid olan geyimi təkrarladı. Pütü hətta o, yəni demədi ki, yox, mən təkrarladım. O dedi ki, hə, mən səndə gördüm, təkrarladım. Dedim heç onu. Bəli, bəli, dedi. Bunu da Elton, götürmək istəyirdilər. Bizim Elton jurnalist dostumuz, o işıqlandırdı mı? O tapmışdı, üzə çıxartmışdı bunu. O bizə göndərib. Elə siz görürsünüz, həqiqətən biz imza atmırıq, biz demirik ki, biz birinciyik, biz belə, yox, biz birinci deyilik və biz, yəni öz yerimizi bilirik, belə deyək. Amma yenə də həqiqətən, yəni həqiqətdir də bu və haqqımızı yemək olmaz. Həqiqətən siz internetə girsəz, bütün paltarları, yəni informasiya götürsəz, bütün informasiyası görəcəksiniz. Yəni biz heç bir burada şey deyil. Yəni. Görəcəksiniz ki, biz elə birinciyik. Görəcəksiniz ki, biz birinciyik. Birinci olmasaq da, amma birinci çalışır, gedir ora. Yo, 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 elə biz birinciyik, niyə də olmayaq, niyə də bizdən götürməsinlər, mahnılarımızı oxuyurlar. Biz həmişə fikirləşirik ki, bizdə heç nə götürə bilməz, heç kim heç nə götürə bilməz. Amma niyə? Niyə götürməsin? Yəni bizə nə olub ki? Əslində bizim dizaynerlarımız olsun, prodüserlarımız, menecerlarımız, rejissorlarımız, bizimkilərin düşündüyü, bizim gənclərin çox gözəl beyni işləyir. Bəli. Çox gözəl işləyir. Sadəcə biz onu çatdıra bilmirik. Bu problemdir. Sonuncu mahnısı var, Unholy gedir də, Unholy mahnısı. Məsələn, orada siz fikir versəz Azərbaycan ladlarından və Azərbaycan boğazlarından istifadə olunub. Mən biz elə özümüzdə qulaq asan kimi musiqiçiyik də savadımız var. Qulaq asan kimi bu Azərbaycan boğazları və Azərbaycan ladları. Kimdir orada? Biz girdik görək ki kimdir bunun bəstəkə. Gördük ki Salmanzadə adında bir bəstəkar. Bu da yəqin kökü İsveçrəli bir bəstəkardır. Soyadı Salmanzadə. Yəqin ki onun kökü gəlib Azərbaycana. Ona görə də o mahnıda onları istifadə edir. İçində bizim var, var, bəli. Gör necə özümüzünkü tanıyırıq. Özümüzünkü sıraz eşitən ki, halbuki indi o mahnı dünyanın harasında olursa olsun, o musiqimizdən və ya görsən yeməyimizdən və ya nəyim, mətbəximizdən, hardan olur olsun, xalçamızdan bir adına bir butamızı tapırıq deyirik, bunun haradasa kökü Azərbaycandır. Düzdür, sonra taparıq. Biz axtardıq, gördük ki, çünki Cabir dünən deyir ki, orada bir Azərbaycan boğazları var, necə var? Mən dedim ki, mən biləyim ki, bəstəkar biri Azərbaycandır. Cabir inanmadı, girdi baxdı, deyir ki, həqiqətən yəni Azərbaycanlı təsəffürlü. Ona görə bizim bütün, yəni bizim dünya baxır axı bizim. Bəli, dünya baxır. Bütün dünya Azərbaycanlılar, biz sizi çox sevirik, çox istəyirik. Gəlin dəstək olar bir-birimizə və bizim bayrağımızı hər yerdə qaldıra və deyək ki, Azərbaycanlıdır. Budur, yəni, Azərbaycan, bəli. Bizi yəni. Özümüzə güvənək, özümüzə ən, güvənək ən əsas. Yəni, lazım olanda elə bizdən götürürlər. Lazım olanda elə birinci bizik, bizdən sonra o eləyirlər. Ona görə də nə yaxşı ki, Azərbaycanlıyıq. Mən həmişə özümüzlə fəxr eləmişəm. Fəxr eləyirik. Hər şeyimiz fərqlidir. Elə bayaq dediyimiz mətbəximiz də, oxumağımız da, düşünməyimiz də və indi elə gənclər yetişir ki, o gənclərin qarşısında dayanmaq mümkün deyil. Bəli. Və dünya, bəli, kanal isə dünya baxır. Bütün dünya bizə baxır. Harda olursunuzsa olun, yaşasın dünya Azərbaycanlıları. Elə bax, bu Noruz bayramımız var. Bəli. Noruz bayramını dünyanın bəli hər yerində keçirirlər. Çünki hər yerdə Azərbaycanlı var. Bəli. Və hardasa bir ailə belə Azərbaycanlı varsa, bilin ki, orada Noruz bayramı da keçiriləcək. Bəli. Ramazan ayı da saxlanılacaq Ramazan kimi, yəni oruç tutacağıq. Yəni bilin ki, bütün adət-ənənəmiz olacaq. Çünki adət-ənənə ölmür. Harda Azərbaycanlı varsa, orada Azərbaycan adət-ənənəsi var. Oxuyaq mı? Oxuyaq. Bir mahnı da oxuyaq gəlsin dünya Azərbaycanlılarına, dünyanın hər yerindəki Azərbaycanlılar. İzləyin bizi və Dilarə xanım bu dəqiqə sizin üçün oxuyacaq. Müzik
Təşəkkür edirəm. Çox sağ olun. Çox təşəkkür edirəm. Mən təsvir elədim artıq orada bir odlar yurdu, bir bəli. Rəqs ansamblı, bir zurna ifası, bir hər şey Azərbaycanındır. Hər bəli. Şey orada Azərbaycana aiddir. Bəli və klip də hətta biz belə klip eləmişdik. Bəli, biz çox böyük bir proje fikirləşmişdik. Çünki belə deyim, hər bir ölkənin belə bir promo bir videolar var. Məsəl üçün ancaq belə bir yox ki, gəlin bizə. Yəni belə bir şey yox. Biz istədik musiqilə, musiqidə, yəni klipdə hər şey göstərir. Biz orada hər şey göstərdik. Halçaları, Azərbaycanı, yəni yeməkləri, çaylarımızı, zurnalarımızı, rəqslərimizi, odlarımızı, yəni hər şey çalışır. Yəni sığmaq ol təbii ki, yəni nə qədər yerləşdirsə, o qədər sığmaq olmazdı. Sığır çünki çox yəni gözəl bir yəni ədəd-ədədlərimiz var və amma yəni biz çalışdıq onu bir 3 dəqiqəyə sığaq və klip çox maraqlı klipdir, promo və hətta mən görürəm ki, çox belə kommentlər yazırlar platformalarda. Bu Avroviziyadakı təmsil edənlərimizdən öncə, təmsilçilərimizdən öncə gedirə bir promo. Bəli, biz belə bir promo eləmək istəyirdik. Düz dediniz. Elə o kimidir. Bəli, siz düz dediniz. Hətta klipin hər bir momentləri biz qısa göstərə bilsəydik, insanlar da baxardı və görəcəkdir ki, biz promo kimi elədik. Ona görə mahnı yarı ingilis dilində. Həm də o çağırış vardı. Azərbaycan. Azərbaycan, bax bu da Azərbaycan. Odlar yurdu Azərbaycan. Odlar yurdu, yəni belə şən, belə də çox və çalışdıq bu neydi və çox şadım ki, artıq bu proyekt var bizdə. Çünki həqiqətən belə bir promo video yox idi. Və biz mən Dilara xanımı ilə tanımışdım. Çünki o vaxt bu mahnı çıxanda
bütün avtobusların üzerinde, havalimanında çıxan kimi, metrolarda, efirlərdə, radio, hər yanda bu Azərbaycan Dilara xanımı şəkli, mollarda da belə çünki bizdə Roma gedirdi böyük. Belə bir mahnı yox idi. Bizdə var çox gözəl mahnılar Azərbaycan barədə əlbəttə ki. Sadəcə biraz fərqli üslubda. Biz onu çalışdıq çox şən və Avro üslubu və belə çox necə deyək, kreativ, bir üslubda. Və alındı və Bakı Media'da mən buradan çox sağ demək istəyirəm. Çünki həqiqətən onlar çox köməkli oldu. Bəli. Çox köməkli etdilər və kadrları icazə verdilər istifadə etməyə. Daha bir sponsorumuza təşəkkür edək. Nə yaxşı ki sponsorlarımız var, nə yaxşı ki biz efirdəyik və bu sponsorlar bol olsun, qapımız bacamız açıq da yeri gəlmişkən. Gələ bilərsiniz. Bizimlə əməkdaşlıq eləməyə və bizimlə bir yol getməyə hazırsınızsa, onda müraciət edə bilərsiniz. Sponsorlarımızdan biri də Sadiqol Psixoloji İnkişaf və Tədris Mərkəzidir. Gülnar xanım, mən sizə təşəkkür edirəm ki, bizimlə birgəsiniz. Sadiqol, əlbəttə, Psixoloji və İnkişaf, eləcə də Tədris Mərkəzi. Əgər evladlarınızda 2 yaşından sonra hansısa bir gerilmə hiss edirsinizsə, özünə qapanma hiss edirsinizsə və ya gec danışır, gec dil açır belə bir problem yaşayırsınızsa, düşünmədən Sadiqol, Psixoloji İnkişaf və Tədris Mərkəzinə müraciət edin. Qaraqarayev metrosu yaxınlığındadır. Gülnar xanım, nömrələri görürsüz. Gülnar xanım, və məmniyyətlə suallarınızı cavablandıracaq. Əsas odur ki, siz profilaktik olaraq belə, elə 2 yaşından sonra uşaqları, evlatları, yaş yarımdan sonra mütləq Gülnar xanımdan bir danışığa, söhbət apara bilərsiniz. Əziz dostlar, eləcə də tədris mərkəzi deyirik. Burada həm abituriyentlərin hazırlığı, həm məktəbə qədər hazırlıq, həm universitetlərə abituriyent hazırlığı və eləcə də uşaqlar yəni gedib tədris ala bilərlər, öyrənə bilərlər. Əsas odur ki, siz Sadiqol İnkişaf Mərkəzinə, Sadiqol Psixoloji və İnkişaf Tədris Mərkəzinə müraciət eləyəsiniz. Və yeri gəlmişkən deyim ki, xüsusilə 6 gün Bakıda fəaliyyət göstərir, amma bazar günləri isə elə Sabirabadda, Sabirabad klinikasında Gülnar xanım və onun həmkarları orada bir görüşmə keçirirlər. Sizinlə əgər bir problem varsa Sabirabad rayonu və onun ətrafındakı rayonlar və kəndlər. Əgər orada da belə bir uşaqlar varsa, müraciət eləmək istəyirsinizsə, yol uzaqsa elə Sabirabadda, bazar günləri Sabirabad klinikasında Gülnar xanımdan görüşə bilərsiniz. Sadiqol, Psixoloji, İnkişaf və Tədris Mərkəzinə buradan təşəkkürlər və ən əsası da valideynlər, əgər siz razı qalırsınızsa, düşünün ki, biz nə qədər razı qalırıq, çünki siz razısınız. Sizin üçün göstəririk, marifləndiririk ki, siz görəsiniz və evdə heç bir problem olmasın. Bütün evladlar sağlam olsun, yaxşı olsunlar ki, valideynlər xoşbəxt olsunlar. Valideyn nə vaxt xoşbəxt olur, nə vaxt ki, evlat xoşbəxtdir. Və beləcə təşəkkürlər sponsorumuza. Hə, Cabir, davam eləyək. Sən çox yaxşı danışırsan əslində. Aparıcı olar mənə. Bəli, bəli, çox yaxşı danışdın bu proyektlər haqqında. Qarşıda nə gözləyir? Mən Dilarə Kazımovanı bir solo konsertlə Kongres Holda görmək istəyirəm. Biz əslində bu il onu planlaşdırmışıq. Kongresi daha açıq bir məkanda. Açıq məkanda. Planlaşdırmışıq. Bəli, inşallah dünyamızda ən əsas salamatçılıq olsun. Yəni bu Novruz bayramında xalqımıza ən əsas can sağlığı, yəni xoşbəxtçilik, fəlavanlıq arzu bol, ruzi bərəkət arzu edirəm ki, inşallah biz də konsert eləyək, onlar da rahat ürəklə gəlib o konsertdə iştirak edə bilsinlər. Nə cür təsvir edirsən konserti? Mən daha çox şou nəzərdən, böyük şou təsəvvür edirəm və təbii ki, dünya ulduzları ilə çalışan bir çox rejissorlar, xoreoqraflar, yəni bura cəlb olunmalıdır. İnşallah böyük bir layihə kimi. Böyük bir layihə, bəli. Biz çünki fikir versiniz, az ifaçı var ki, həm rəqs eləyir, həm şov ifa eləyir. Çox şov müğənnisi Azərbaycanda azdır. Yəni, bir-iki dənə barmaqla sayılan şəxslərdir ki, bir də Dilarə xanımdır. Ona görə biz bunun haqqını verməliyik. Nə zaman? İnşallah. Biz fikirləşirik ki, biz yeni fotosit və yeni klip bizdə gəlməlidir. Bizim türk menecerimiz var, onu unuda bilməliyik. Məryəm Feyziyeva, hamısı ki, indi birazdan Dilarə xanım ifa edəcək mahnı, xarizma mahnısının bütün hər şeyini o təşkil eləmişdi. Orada da böyük şəxslərlə Lady Gaga'nın, Rihanna'nın, Beyoncé'nin stilisti olmuş Seyid Aris'dən Dilarə xanımın stili üzərində çalışmışdı həmin klipdə. Yəni, buradan Məryəm salamlayaq, təşəkkür edirik. Çünki Məryəm də bizim bir komandanın üzvüdür, burası Türkiyədə, türk menecerimizdir və bizə yeni mahnı çıxmalıdır, biz üçümüz zəngləşirik, məsləhətləşirik, qırğın düşür, sonra biz qırğın düşür, qrup yaradın, qırğın geçsin. Zəng vurur, davranır. Çünki həqiqətən, yəni, mənim də fikrim, mən çox dəyişik insanım, çünki mən buğayır bir tərəfdən, o burası tərəfdən əkizlər.
Yəni fikrim gedib gəlir çox və həqiqətən fikrim dəyişir. Tez-tez dəyişir. Tez-tez dəyişir və eyni bir situasiya fərqli bir reaksiya verə bilərim. Yazdıq Cabir ona deyə bilərim. İkimiz də biraz ərkən böyüdüblərdi yəni. Məryəm də, mən də, Dilarə də biz ərkən böyüyən uşaqlarıq. Ona görə hər üçümüz istəyirik ki, biz deyən fikir. Məryəm biraz sakit o qədər də. O yazdıq, deyir ki, siz istəyirsiniz, nə istəyirsiniz biz eləyək yəni. Mən eləyirəm, hazıram. Bursa mənə deyin bir fikir. Mən də bir gün deyirəm, yox, gəl bunun fikri. Yox, bu mahnı, yox, bu mahnı. Sonra oturmuşam, yəni çox belə neyim, sonra fikirləşdim ki, yox. Artıq bilirəm nə edəcəm bu mahnı. Artıq onlar deyirlər yaxşı, okey. Amma Cavid dünən dedi ki, yox, gəl dəyişdirək. Məryəm dedi ki, nə istəyirsən eləyək. Məryəm yazdı. Yəni çox bizə çox dəstək olur bizə. Yox, biz hələ ki müzakirə edəcəyik. Hələ müzakirə gedir. Cavidə bir belə ağır dovudlar, ağır bir şey deməliyim ki, məsəl üçün bu buna layiqdir. Biz bunu belə etməli məsəl üçün. Yəni biz də məsləhətləşəndə fakt olur, böyük bir fakt olaraq qoyanda qabağımızda biz başa düşürük ki, hə, elə bir fikir deməlisiniz ki, özünü təsdiqləsin. Təsdiqləyəndən sonra artıq hamı onu təsdiqləyir. Artıq hamı fikirləşir ki, o ola bilər. Mən artıq başa düşdüm. Yəni bu klip çəkiləcək, növbəti oxuyacağınız mahnıya. Bura çəkdirildi klip. Yox, o çəkilir. Çəkdirildi. Bura çəkdirildi. Hazırdır. Artıq bir ilə yaxın. 9 ay artıq YouTube kanalımızdadır. Türkiyədə çəkmişdi onu. Bildim. Çox gözəl bir insanlarla. Reklamlara ayrılaq, reklamdan sonra o mahnını eşidək. Olar. Reklamlar Kanal S-də baxaq. Qarşında bil kim, kənara çəkil, yerini bil Nə oldu axı, baxa-baxa qaldın Aç o gör gözünü, şovun başladı Başqa bu hava harda varam Min bir sürü insanı öz sunuyarım Məni kimilər əsirdi, bir doğular Başqalarına bir dərd olar Xarizma məndə, məndə Cazibədar bəndə, bəndə İstədiyim əlimdə Hər şey nal olaram hər səfərində Xarizma məndə, məndə Təşəkkür eləyirəm. Doğrudan da elə mahnı özü də ağırdı əslində. Çox sağ olun. Düşünmək lazımdır. Bəli, biz istəyirdik ki, bu biraz egolu mahnı idi. Hətta Fidan Aliyeva bəstəkar idi. Mən istəyirdim ki, zakaz belə idi, belə deyək. Çünki sifariş belə idi ki, egolu biraz mahnı olsun ki, mənə aid olsun. Və artıq xarizmalar məndə, cazibədər bəndə.
Hamısı məndə, hamısı bizdədir. Siz də bizə baxırsınız. Bəli, siz bizə baxır, kimsə kim bizə baxır, onlar da bunlar. Çünki hər də bir insanlar fikirləşirlər ki, onlar dünya standartları, gözəl dünya standartlara uyğun deyil. Dünya gözəllik standartlarına uyğun deyillər. Yəni belə düşünür belə bəzi insanlar ki, Sələm, ya mən kökəm, ya mənim boyum balacadır, ya nə bilim, mən saçım uzun deyil, öz-özünə qapanırlar da. Bu mahnıda əsli bir mesaj var ki, yəni klipində də var, orada balaca boylu qız istifadə olunub, bəli. Orada drag queen istifadə olunub, yəni bəli. Burada müxtəlif belə deyim, aktyorlar, rollar bəli, istifadə olunub ki, mesajı budur ki, yəni siz xarizma hər zaman sizdədir. Yəni, nə olursa olsun. Yani kim sizə nə desə də, kim olursan ol, hansı ölçüdə olursan ol, xarizma səndədir. Yəni, bəli, özünə inan. Əsas yəni, öz-özünə güvənin. Öz-özünə güvənin, nə olursa olsun, heç kim qulaq atmıyor, ümumiyyətçi. Çünki insanlar çalışır, hərdən bir fikirləşmirlər, üzə bilərlər. Amma bu insan artıq yəni, günlərlə bunu fikirləşir. Ona görə, əgər siz belə fikirləşirsinizsə, yəni, siz süpersiz, xarizmatiksiz, yəni, bombasız. Məncə də, mən həmişə deyirəm ki, yuxudan durdun səhər-səhər mütləq deməlisən ki, özünə güvən olmalıdır və deməlisən, mən hamdan gözələm. Qəşəyəm, gözələm, hər işim yaxşıdır, günüm gözəl olacaq, uğurlu olacaq. Çünki bu bir çağırışdır. Bəli. Çağırırsan, nə istəyirsən sən, sonra çıxırsan. Yox, sonrası da olur olsun, amma bunu, mən inanıram ki, Dilara xan, bunu deyən hər kəsin işi yaxşı gedir. İnşallah. Çünki artıq abhava yaradır özündə ki, mən gözələm, mən yaxşıyam. Və ən əsası bilirsiniz, birdən səhər durursan ki, başın ağrıyır, desən ki, heç yerim ağrımır, başım da ağrımır. Ümumiyyətlək, onun boynuna qoyursan ki, başım ağrımır. Artıq doğrudan da biraz keçən kimi görürsün ki, baş ağrısı getdi. Yəni, bu olan bir şeylərdir, məncə buna biraz inanmaq lazımdır. Amma baş ağrısı varsa, Çin Təbabəti Klinikasına müraciət eləmək olar da. Çünki sponsorumuz da yerinə düşdü, hə? Belə, Bakıda və Gəncədə fəaliyyət göstərir Çin Təbabəti Klinikası. Dostlar, məşhur Çin həkimləri tərəfindən xroniki xəstəliklər müalicə olunur. Baş ağrısı, boyun bel ağrıları, üst sinirinin nevropatiyası, baş gicəllənmə, stres, yuxu pozğunluğu, sümük əzəli aparatının xəstəliyi, ürək damar sistemi başlanğıc mərhələdə olan hipertoniya xəstəlikləri, qulaq, burun, boğaz, tənəffüs orqanları, həzm sistemi, insult, iflic, əl və ayaq uyuşması, babasil çəki itkisi, sidik cinsiyyət xəstəlikləri, revmatoid artrit, allergiya, dəri və digər bütün növ xəstəliklər Çinin xüsusi bitki mənşəli dərmanları ilə effektiv müalicə olunur. 10-15 gün ərzində davam edən individual müalicə nəticəsində müxtəlif xəstəliklərdən azad olursunuz. Bəli, 10-15 gün ərzində biz düşündüyümüz xroniki xəstəliklər ki, müalicə olunmur deyilirdi. Xeyr, bax, o xəstəliklər elə 10-15 gün ərzində təbii ki, individual müalicə nəticəsində müalicə olunur. Və bu xəstəliklərdən azad olunursunuz. Çin Təbabəti Klinikası Gəncədə və Bakıda dedik ki, yerləşir. Beləcə, Gəncədə Üzeyir Hacıbəyev 162B ünvanında telefon nömrələrini görürsünüz. Bakıda isə Salatın Əsgər və 157 ünvanında yerləşir. Siz telefon nömrələrini görürsünüz. Əgər istəyirəm, sağlam olasınız. Əgər hər hansı bir probleminiz varsa, Çin Təbabəti Klinikasına müraciət edin və ən əsası odur ki, profilaktik olaraq belə inoterapiyadan keçə bilərsiniz. Eləcə də meditasiyadan keçə bilərsiniz və kosmetoloqlara müraciət edə bilərsiniz. Çünki gələn dərmanlar hamısı Çin təbabətidir və təbii mənşəli dərmanlardır. Təşəkkürlər Çin Təbabəti Klinikasına. Hə, mən danışırdım, siz qəşək gülürdünüz. Biz niyə gülürdük? Biz sizə danışmaq istəyirəm. Çünki mənim belə bir xüsusiyyət var. Müsahibədə, haradasa çıxış eləndə, mən sual verəndə, mən birdən fikrimi itirə bilərəm. Fikir getdi, uçdu. Yəni, artıq fikir dağılır. Dağılır, yəni dağılır da deyə bilmir. Yəni orada hər şey yadından çıxır, belə qəribə hə xüsusiyyət. Heç balaca bir şey. Dərhal belə baxırsa söhbət ortası və hər şey yaddan çıxdı. Belə. Mən də Cabirə döndüm. O dəqiqədə o Cabir harda qaldı? Yox, mən dedim də Cabir bir dənə davam edir Cabir də. Heyecan nə davam edir? Yəni bu söhbətdən can mənim. Yox, biz də artıq bunu bizim prodüser bilir. Yəni o qulağımda oturub Rövşən. Elə görür ki, sadəcə bir salamlar. Bizi sevmir də ordakı, bir gülürlər ya da nə isə. Yo, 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 yo. Hər şey qaydasındadır. Mənim xoşuma gəlir. Hətta Əhval-Ruhiyyə var studiyamızda. Məncə darıxmağa heç qoymadıq nə tamaşaçıları, nə özümüzü. Və bilirsiniz necə birdən belə qalıram. Bax, məni göstərin. Bax belə danışıram və belə artıq Rövşən bilir ki, nədən danışacaqdım belə. Hə, falan söz olan şey. Məndə də dağılır. Dağılır. Mən bir də danışanda Cabirə müraciət etdim. Cabir, sən davam et. Cabir də var. Cabir davam eləmir. Davam etməli, yəni davam etməlidir. Cabir davam eləmir, dava eləyir o deyək. Belə, əslində,
Yavaş yavaş programımızın sonuna yaxınlaşırıq. Mən çox təşəkkür edirəm sizə. Əgər planlarınız nəsə klip çəkiləcəksə, nəsə iş varsa o haqda danışın, buyurun. Programın olacaq. Sonuna yaxın. Yeni foto sərgidir. Çünki bizim de Cabir, buyurun. Siz danışırsınız. Yeni foto set, yeni klip, yeni layihələr qabağımızda. Çünki yəni enerjimiz var və hətta biz o qədər böyük bir səviyyəli addım, keyfiyyətli addım attıq ki, biz indi yenə də foto set eləndi 2-3 qat fikirləşirik. Bəli, o foto set hansı ki biz axırıncı eləmişik, o indi Rus mətbuatında da artıq bu gündən Rus mətbuatında da çıxıb Dilara xanım haqqdakı, yəni Azərbaycanın pop queen yazmışlar orada. Queen yazmış. Yəni Azərbaycan estradasının pop kraliçası Dilara Kazımın belə bir adda. Yəni məşhur Rus dizaynerinin geyimini istifadə elədi. İndi Rus mətbuatında da bu çıxdı. Yəni biz artıq belə bir iş görməliyik ki, bu böyük bir uğurumuzdan da böyük uğur olsun. Əslində bizim bütün saytlar, efirlər bunu deməlidir. Niyə yox? Biz bunu göstərməliyik. Əgər Rusiya olsun, saytlar, jurnalistlər, həqiqətən bunu çox böyük işıqlandırdılar. Tək bunu yox, ümumiyyətlə bütün uğurlarımız harada ki, balaca bir uşaq var idi bu yaxınlarda, sosial şəbəkələrdə, xınalıqda. Bir bloggerlə ingiliscə danışır. Mən o qədər ürəyim dağa döndü. Bizim uşaqdır o, Azərbaycanlı uşaq, gör nə qədər savadlı ağıllı uşaqdır. Və mən bilirəm ki, bu yaxınlarda TRT-yə müsahibə verdi o uşaq, türk dilində 4 dil bilirmiş. Bəli, baxın, TRT-yə türk dilində müsahibə verdi. Xarici artıq prestalara, xarici dildə, ingilis dilində, Azərbaycan dilində, yəni bizim Azərbaycanımızdır. Demək ki, bunu saytlar göstərməlidir. Göstərmək lazımdır, danışmaq lazımdır, təhrimək lazımdır. Bizim pis şeyləri göstərməyə tez qaçırıq ki, ayrı reyting verəcək. Bizdə böyük problemdir bu məncə, çünki biz hələ böyle özümüzü... Yaxşımızı göstərək ki, trend olsun. Əgər bugün Rusiyada Dilara xanım haqqında yazıblarsa və o informasiyanı, o ulduzluğu yazıblarsa, gör nə gözəl, bunu biz yaymalıyıq ki, yaymalıyıq, göstərməliyik. Elton Bey yayıb onu, yenə də Eltona çox sağ olun. Eltona təşəkkür edirəm. Əslində, mətbuat bizə həqiqətən çox kömək edir. Çünki mən fikirləşim ki, bəlkə televiziya göstərmir, çünki şəkillər biraz televiziya üçün deyil, ola bilər. Niyə? Çünki şəkillər biraz... Bəzən o fotosiyyəti insanlar da bəzə görə komentə yazır ki, niyə bu qədər açıq-saçıq. Məsələn, liboy insan, yəni kimsə, girir görür məsələn də Instagramda mı, haradasan, Facebookda mı, istər bir yerdə. Məsələn, Jennifer Lopez-i, məsələn, Beyoncé, Rihanna-nı, bütün insanlar mən sizə əmin edim ki, qəlbərində deyilər ki, ayda niyə bizim Azərbaycanda belə dünya səviyyəli star yoxdur? Bu bir fotosesiyadır da, bu podiumdur. Bizsiz niyə görə yoxdur? Çünki bizim insanlar ona yol açmır ki, o insan da geçsin dünya səviyyəli bir arenalara çıxsın, dünya yəni ulduzları ilə bir yerdə iştirak eləsin. Məsələn, eləyirsən, hamı yazın, niyə bu açıq-saçıq, niyə belə? Cabir, artıq biz öyrəşmişik. Yəni, mən düşünmürəm ki, Dilara Kazımova o cür fotosesiya eləyibdir və ola bilər ki, hansısa bir komanda, bir dəstə yazıb. Amma mən düşünürəm ki, bir 70% qəbul eləyibdir. Çünki Dilara Kazımovanı belə görmüşük, artıq biz bilirik ki, o bir yaxşı bir şirin deyim də, şıltaq ulduzumuzdur, onun geyimi də heç kim demir Dilara niyə belə geyinib. Mən belə düşünürəm və mənim ətrafımda olanlar da belə düşünürəm. Qapalı geyinəndə təkcə. Amma vay ondan ki, qapalı geyinəsən, geyinəsən, sonra bir daha soyunasın. Küçədə o belə geyinmir axı, bu sırf sənət üçün olan bir fotosiyyətdir. Mən onu demək istəyirəm. Bocudur küçədə, yəni... Yox, yox. Yəni bu onun səhnə obrazıdır, bu onun həyat tərzi deyil və onu təbliğ eləmir. Bu səhnədə olan bir prosesdir. Bəli, artıq bir sosial şəbəkə üçün göstərişdir. Yəni bunu da eləyirik, bu dünyaya çıxmaq üçün, dünya yazsın deyə eləyirik və görsünlər ki, biz heç nədən geri qalmırıq. Yəni bu bir, səhnə ulduzları zətən belə olur. Elə bayaq Lady Gaga dedin və ya Madonnası olsun. Yəni, bu bir obrazdır, bu bir obrazdır, yaradırıq, çəkilirik kənara. O demək deyil ki, biz adətdən, ənəndədən geridə qaldırıq. Amma insanlar fikirləşir ki, biz bodi ilə gəzirir də içələrdə yəqin. Yox, bodi... Bodi. Təbii ki, təbii ki, amma gözəldir. Fotosesiya da gözəldi, klip də gözəldi, qoy tamaşaçılar bizdən inciməsin. Bəli, deyirik ki, bağlı geyinmək yaxşıdır, hər şey gözəldi. Amma podium üçün, göstərici üçün, bir sosial şəbəkə üçün, bir fotosesiya üçün də belə də lazımdır. Bunu bir balaca qəbul eləyək və salam. Onda ürəyimiz də rahat olacaq, sakit olacaq. İndi ola bilər ki, efirdən də baxıb, Dilya Lamenya belə danışır. Mən istəyirəm ki, biz də Avropa trendinə çıxaq. Seçim olsun məncə. Kimsə istəyir ki, qapalı geyinə bilər. Bəli. Kimsə istəyir açıq saçı geyinə bilər. Məncə bir
seçim olmalıydı insanlarda. Musiqidə də, yəni vizual olaraq da. Məncə, məsəl üçün, niyə də yox bizim ifaçılarımız belə də bir klip ya da fotoset ilə yəni, eləsinlər. Məncə, qapalı da olar, açıq saçıq da olar, seçim olmalıdır. Mən çox deyirəm ki, bizimkilər də seçim olsun. Ki insanlar, bizim insanlarımız yəni, gözəl seçim olaraq yəni, bizi seçsin, bizi qulaq asın. Belə, sizi seçmişik. Çox, sizə qulaq asmışıq. Canım. Sizə qulaq asmağa davam edirik. Sizi sevməyə davam edirik. Təşəkkür edirəm bugünkü gəlişinizə görə. Var olun, nə yaxşı ki gəldiniz. Düşünürəm ki, siz də darıxmadınız. Lamiyyə xanım, siz o qədər gözəl sözlər. Mən dediniz ki, mən az, yəni, az qalmışdı ki, mən burada ağlayayım. Heç bir efirdə biz bu qədər danışmamışdıq. Bəli, biz bu qədər yəni, danışmamışdıq. Yəni, öz proyektlərimiz çox barədə. Çox peşəkar yəni, aparıcılığınızı bir daha təsdiq etsiniz. Davam edin. Bax, bu cür də davam edin. Çox sağ olun. Çox. Sağ olun uşaqlar. Siz də çox danışmasanız da iştirak elədiniz və bizimlə birgəsiniz. Və sonda... Siz də darıxmayın, çünki indi sizin çıxışınız olacaq. Mən sağollaşmaq istəyirəm, əziz tamaşaçılar. Təşəkkür edirəm, baxdınız bizə. Nə yaxşı varsınız, nə yaxşı kanalı siz, həyat tərzini izləyirsiniz.